Borc qalmaqalına görə deputat mandatı ləğv edilən Rafael Cəbrayılov Milyonçular məhəlləsində yerləşən villasını satışa çıxarıb. Yeni Sabah xəbər verir ki, keçmiş deputatın villanı satışa çıxarması borcları qaytara bilməməsi ilə bağlıdır. Əmlakın ilkin satış qiyməti 1,5 milyon manat göstərilib. Qeyd olunur ki, Rafael Cəbrayılovun borclu olduğu şəxslərin sayı 10 nəfərdən çoxdur. Onlar keçmiş deputatdan pullarını geri almaqda israrlıdırlar. Borclu olduğu şəxslərdən möhlət istəyən Rafael Cəbrayılov da fərqindədir ki, pulları geri qaytarmayacağı təqdirdə həbs təhlükəsi ilə üzləşə bilər. Məlumatda o da vurğulanır ki, Rafael Cəbrayılov borc qalmaqalına görə qardaşı Elşan Cəbrayılovu ittiham edir. O, bir neçə dəfə qardaşından problemi yoluna qoymağı tələb etsə də nəticəsi olmayıb. Bu baxımdan Rafael Cəbrayılov borclu olduğu şəxsləri qardaşının üstünə qaldırmağa çalışır. Hətta onlardan hüquq mühafizə orqanlarına şikayət edəcəkləri təqdirdə qardaşının da adını hallandırmağı xahiş edir. Lakin onlar pulu keçmiş deputata verdiklərindən Elşan Cəbrayılovla konfliktə girmək istəmirlər. Bu arada məlumat yayılıb ki, Sumqayıt şəhər məhkəməsinin qərarına əsasən Rafael Cəbrayılova və qardaşına məxsus dərhal MMC tərəfindən Mehdiabad Novxanı şosesi üzərində 5,165 hektar torpaq sahəsində tikilmiş 23 ədəd 6 mərtəbəli binanın ikisi və kompleksdəki obyektlərdən biri söküləcək. Məlumatı yayan jurnalist Cavanşir Həsənli qeyd edib ki, məhkəmə söküntü işlərinin Cəbrayılov qardaşlarına məxsus şirkət tərəfindən aparılması barədə qərar çıxarıb. Səbəb kimi həmin ərazinin 1,4 hektarının Binəqədi Oil Company əməliyyat şirkətinin istifadəsində olmasıdır. Sözü gedən ərazini Rafael Cəbrayılov və qardaşı Abşeronun keçmiş icra başçısı Zakir Fərəcovdan alıb. Zakir Fərəcov 17 dekabr 2010-cu ildə 2023 sayılı sərəncamla həmin ərazidə 23 ədəd kürsülü, 6 mərtəbəli, 2 girişli binalardan ibarət yaşayış kompleksinin tikinti işlərinin rəsmiləşdirilməsinə və layihə sənədlərinin razılaşdırılmasına icazə verib. Kompleks tam məskunlaşıb və binaların böyük əksəriyyətində məcburi köçkünlər yaşayır.